Bəşər tarixində ən qalın cinayətlərdən biri olan Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar fevralın 26-sında paytaxtda və rayonlarımızda olduğu kimi Cəlilabad rayonu Şəhidlər xiyabanında da Xocalı soyqırımının anım günü keçirildi. Anım günündə Cəlilabad rayon icra nümayəndələri, İdman və Gənclər İdarəsinin əməkdaşları, rayon polis şöbəsinin rəisi, rayon məhkəməsinin sədri və Tar TV internet televiziyasının rəhbəri də iştirak edirdilər. Allahdan şəhidlərimizə rəhmət diləyərək vətən sağ olsun deyir. Qafur Fərzəliyev, Ruslan Salmanov, Elnur Zakiroğlu, Mətanət Akif qızı, Simurq TV.